Qlobal bazarda ərzağın qiyməti artıb. Dünyada ərzaq məhsullarının qiyməti 2 aylıq yüksəlmədən sonra 10 illik maksimuma çatıb. Ərzağın artan qiyməti gündəlik həyat tərzinə necə təsir göstərə bilər? Azərbaycanın ərzaq bazarındakı hazırki vəziyyəti necədir? Ekspertlər mövzunu şərh ediblər, izləyək. Azərbaycan bazarı dünya bazarına inteqrasiya olunduğundan sözsüz ki, bu sahədə həmçinin qonşu ölkələrdə baş verən dəyişikliklər ölkəyə təsirsiz ötüşmür. Bu təsir özünü qiymət artımında da göstərir. Azad İstihlakçılar İctimai Birliyinin sədri Eyyub Hüseynov qlobal bazarda qiymət artımının ölkəyə bilavasitə təsir etdiyini təsdiqlədi. O, bu sahədə ölkədə paradoksal vəziyyətin baş verdiyini deyir. Onun sözlərinə görə, əgər böyük bazarda qiymət artımı olursa, Azərbaycan da buna reaksiya verir. Amma bu məsələdə qiymət inməsi müşahidə olunduqda ölkə buna adekvat reaksiya vermir. Bu vəziyyət isə ölkədə inhisarçılığın olduğunu göstərir, deyə o qeyd etdi. Qonşu ölkədə, məsəl üçün bu yaxınlarda Rusiyada bitki yağlarının və digər bir neçə məhsulun qiyməti həddindən artıq bir neçə 100% bahalaşdı və Rusiya tədbir gördü, onların qiymətini sabitləşdirilməsi üçün müəyyən tədbir gördü. Çox yaxşı ki, Azərbaycan bazarı hətta qonşu Rusiyada baş verənə adekvat reaksiya vermədi və sabit qiymət saxlanıldı. Burada şübhəsiz ki, yerli istehsalçıların böyük rolu oldu. Yerli mal istehsalçıları qiymətin sabit saxlanması üçün dövlətin sosial siyasətinə dəstək vermək əzmindədirlər. Birliyin sədri ölkədə olan qiymət artımının təkcə dünya bazarındakı qiymət artımı ilə deyil, həm də ölkə daxilində olan süni bahalaşma ilə də əlaqələndirir. O, ən çox qiymət artımı olan malların ölkəyə idxal olunan mallar olduğunu deyir. Həmin mallara Azərbaycanda yetişdirilməyən kənd təsərrüfatı məhsulları və konservlər daxildir. İqtisadçılar baş verəcək qiymət artımının ölkənin bir çox sahələrinə təsir göstərəcəyini deyirlər. Bu artımdan ən çox əziyyət çəkənsə az təminatlı ailələr, minimum əmək haqqı şərtləri ilə çalışanlar və pensiyaçılardır. Belə olan halda, hökumət bu istiqamətdə müvafiq tənzimləyici addımlar atmalıdır. Hökumət bu istiqamətdə müxtəlif üsullardan, alətlərdən istifadə etməklə bu təzyiqləri azaltmağa çalışmalıdır. Burada həm deyək ki, müvafiq olaraq yaşayış minimumunun, eyni zamanda buna uyğun olaraq ehtiyac meyarının və dolayısıyla sosial müavinətin artırılması, minimum əmək haqqının artırılması və pensiyanın artırılması əsas hədəf olmalıdır ki, bununla bağlı artıq bizdə olan məlumata görə müəyyən fəaliyyətlər həyata keçirilir. Təzyiqlərin aşağı salınması üçün əsasən regressiv yanaşma ortaya qoyulmalıdır və burada differensial artımlar əsas prinsip olaraq müəyyən edilməlidir. Xüsusilə də minimum əmək haqqının 40% artırılması, minimum pensiya həddinin 30% artırılması və eyni zamanda ehtiyac meyarının 30% artırılması ona ciddi ehtiyac vardır. Ərzaq və kənd təsərrüfatı təşkilatının hesablamalarına görə, bu ilin sentyabrında dünyada ərzaq məhsullarının qiyməti aylıq 3%, illik isə 33% artıb. Ötən ay daha çox dənli bitkilər, şəkər və bitki yağlarından qazanc əldə edilib. Ümumilikdə isə qlobal bazarda ərzaq qiymətlərində 25-35% bahalaşma müşahidə olunur.